Gəlin bugün sizlərlə zərfə aid bir neçə testini izahına nəzər yetirək. Biz bilirik ki, zərf ly şəkilsi istəyir. Baxaq 18-ci testimizə. You should do your homework. Burada baxın, variantlarda hamısı diqqətli sözüdür. Deməli nə deyir? Deyir, sən ev tapşırığını diqqətlə etməlisən. Burada diqqətlə etməlisən sözünə, yəni feilə, hərəkətə aiddir. Ona görə də deməli zərf tapmalıyıq. Baxın, zərf ly istədiyinə görə B, C, D, Y variantlarında ly yoxdur. Ya A-dır, ya da D variantıdır. D variantı niyə olmaz? Çünki match həmişə özündən sonra müqayisə dərəcəsi tələb edir. Much more attentively olsaydı düzgün ola bilərdi. Cavabımız A bəndidir. Baxıram 19-cu testdə. 19-cu testdə nöqtələrdən əvvəl E artiklı vardı, nöqtələrdən sonra isim vardı. Deməli siz sifət verməlisiniz. Ona görə də A bəndi ilə B bəndini ly şəkilçilərini ələdim. İkinci tərəfdə isə she drives her car, o maşınını diqqətlə sürür. Burada yenə diqqətlə sürməyə aid olduğuna görə biz ly şəkilçisi tapmalıyıq, zərf tapmalıyıq yəni. Deməli, qaldı D variantımız. Matchdan sonra dediyim kimi mütləq müqayisə dərəcəsi much more carefully olsaydı düzgün olardı. Cavabımız D bəndi. 20 isə baxırıq 20-ci testimizə. Deməli, baxın burada to be vardır. To be bizdən sifət tələb edir. Yəni biz D və Y variantlarını silirik. İkinci tərəfdə isə deyir ki, she behaves the patients. Burada baxın, o xəstələri ilə nəzakətli davranır. Davranır sözünə aid olduğuna görə nəzakətli sözü. Deməli, ikinci səhvdə isə bizə zərf lazımdır. Yəni, sifətləri silirik. Qaldı düzgün cavabımız C bəndi. The nurse is very polite. Çox nəzakətlidir tibb bacısı. And she behaves the patients politely. Xəstələri ilə də, yəni, çox nəzakətli davranır.